Putin kaçıperi mahe. Yüksək döyüş əhvalında olan Ukraynalı döyüşçülər ifa etdikləri mahnı ilə Putinə mesaj göndərib. Rusiya prezidentinin qələbə arzusunda olduğunu yada salan döyüşçülər bu istəyinə görə onun ayaqlarını sındıracaqlardı vəd edir. Sözü gedən görüntüləri təqdim edirik. Putin хоче перемоги. Ми хоче перемоги. Ми зламаємо йому ноги. Ми зламаємо йому ноги. Розіб'ємо йому ябло. Розіб'ємо йому ябло. Бо всі знають він.